Bakı Dəmir Yolu Vağzalının binasında Kalman Kandon 150 Macaristan Dəmir Yolları adlı sərginin açılışı olub. Tədbir Macaristan Azərbaycandakı səfirliyinin Azərbaycan Dəmir Yolları Səhmdar Cəmiyyəti ilə əməkdaşlığı çərçivəsində təşkil edilib. Sərgiyə adı verilən Kando Kalman elektrik lokomotivi üçün yüksək gərginlikli 3 fazalı mühərrik və dəyişən cərəyanlı generator ixtira edərək elektrik qatarının atası kimi məşhurlaşıb. Məşhur mühəndisin ixtiraları Macaristan, İtaliya, Fransa, İngiltərə və bir çox ölkələrin dəmir yollarının elektrikləşməsində əvəz edilməz rol oynayıb. Sərgidə bildirilib ki, fotolar Macaristan dəmir yollarının 150 illik inkişafı tarixinin mühüm məqamlarını əks etdirir. 19 ədəd foto şəkillər təqdim olunub və bütün şəkillər Macaristan dəmir yolların tarixini əks etdirir. Demək olar ki, bütün çoxsu şəkillər məşhur Budapeşt dəmir yol tarixinin muzeyində çəkilib və həmin muzeydə mindən çox həm elektrik, həm köhnə tipli parovozlar və qatarlar sərgilənir.